Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump prezident İlham Əliyevə göndərdiyi məktubunda Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə dəstəyini də nümayiş etdirib. ABŞ prezidentinin bir çox vacib məqamlara toxunduğu məktubu şərh edənlər qeyd edir ki, bununla bir daha sübut olunur ki, Amerika Birləşmiş Ştatları Azərbaycanı dəstəkləyir və tərəfdaş ölkə kimi qəbul edir. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump Azərbaycanı dünyada enerji təhlükəsizliyinə təhdidin qarşısını alan ölkə kimi qiymətləndirib. Bu fikri millət vəkili Arzu Nağıyev, Ağ Ev liderinin prezident İlham Əliyevə məktubunu şərh edərkən bildirdi. O qeyd edir ki, məktubda əksini tapan məqamlar özündə Azərbaycanın ərazi bütövlüyünə dəstək mesajlarını əks etdirir. Cənab Trumpın məktubunda bütün beynəlxalq hüquq və normaların qorunması şərti ilə Azərbaycanı bir mühüm dövlət kimi, ərazi bütövlüyünün dəstəkləndiyi bir dövlət kimi qiymətləndirir. Təbrik məktubunda da təbii ki, Azərbaycanın ərazi bütövlüyü, onun müstəqilliyi çox mühüm bir məqam kimi vurğulanır. Azərbaycan bir strateji tərəfdaş kimi Amerika Birləşmiş Ştatları tərəfindən dəstəklənir. Məktubda Dağlıq Qarabağ münaqişəsinin həllinə dair danışıqlara dəstəyin ifadə olunması isə Ermənistanın danışıqların formatını dəyişdirmək cəhdinə zərbə kimi qiymətləndirilə bilər. Dağlıq Qarabağ münaqişəsinin həllinin məhz ATƏT-in Minsk qrupunun həmsədrliyi çərçivəsində sülh yolu ilə həll olunmasına bir daha cənab Trump vurğuluyur. Mühüm məsələdir ki, bütün beynəlxalq təşkilatların məhz Azərbaycanın atdığı addımları, Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində keçirdiyi bütün tədbirləri eyni zamanda cənab Trump da öz çıxışında vurğuladı. Millət vəkilinin sözlərinə görə bu, Azərbaycan diplomatiyasının daha bir qələbəsidir, dünyaya göndərilən mesajdır. Elvin Dəmirli, Əminə Rəhimova, Anar Sərbaz, ATV Xəbər.